54 şəhid ailəsi üzvü tibbi müayinədən keçirilib. Yaşad fondunun təşkilatçılığı ilə 14 və 15 yanvar tarixlərində şəhid ailələrinin bəzilərinə müalicə, digərlərinə isə müəyyən müddətli müalicə prosesindən sonra əməliyyat təyin olunub. Müvafiq müayinə və müalicə tədbirləri davam etdirilir. Yaşad fondu tərəfindən şəhid ailələrinə keçirilən görüşlər zamanı həmin ailələrin özləri tərəfindən birinci dərəcə kimi qiymətləndirilən tibbi istiqamət üzrə artıq fəaliyyətə başlanılmışdır. Artıq bir neçə şəhid ailəsinin üzvü əməliyyatlara cəlb olunub, əməliyyat olunub. Şəhid ailəsinin övladları, şəhidin atası, anası əməliyyat olunub. Artıq bu günlərdə şəhid ailəsinin üzvləri ümumi müayinələrə cəlb olunub. Müayinənin nəticəsindən asılı olaraq onların müayinəsinin stasionar və ambulator şəraitdə davam etdirilməsi üçün həkimlərimizin qərarına əsasən proses davam etdiriləcək və bu ailələrin bütün müalicə prosesi tərəfimizdən diqqət mərkəzində saxlanılacaq.